Salam, Real TV'de İqtisad Elmləri Doktoru Profesör Vüsal Qasımlının profilidir. Vüsal müəllim, hər vaxtınız xeyir olsun. Ümumiyyətlə, biz sizinlə tez-tez müxtəlif müsahibələrdə görüşmüşük, amma profil layihəsində ilk dəfədir ki, söhbətləşirik və düşünürəm ki, çox maraqlı bir söhbətimiz alınacaq. Vüsal müəllim, ümumiyyətlə, hər bir insanı, şəxsiyyəti yetişdirən bir mühit var. Yəni, bu uşaqlıq dövrüdür. Məşhur bir ifadə var filmlərimizin birində. Deyir, mən uşaq idim, birdən böyüdüm. Bax, o birdən sözü sizin həyatınızdan necə keçib? Mən İmişlidə doğulmuşam. Orta təbəqəyə aid olan bir ailədə. Atam İmişli rayon rabitə qovşağında şöbə müdür işləyirdi. Və erkən uşaqlığım da kifayət qədər uşaqlığın bütün ən yaxşı xüsusiyyətlərini özündə əhatə edən, həm oxumaq, öyrənmək nöqtəyi nəzərdən, həm dəzəlli nöqtəyi nəzərdən kifayət qədər zəngin olub. Amma o birdən dediyiniz ifadəni əgər bilmək istəyirsinizsə, mənim 10 yaşım olanda 1985-ci ildə SSR-də bir yenidən qurma bir prosesi başladı. Ölkənin həyatı sürətlə dəyişdi. Biz bir ictimai-siyasi formasiyadan başqasına doğru yön aldıq. 88-ci ildə Qarabağ hadisələri başladı. 20 yanvar faciəsi, Xocalı faciəsi, şəhərlərimizin, kəndlərimizin, qəsəbələrimizin işğal olunması, məcburi köçkün və qaçqınlar. Bütün bunlar bizim uşaq gözümüzün qabağında olurdu və bir film var, Uşaqlığın son gecəsi. Biz o uşaqlığın son gecəsini hər o faciəni eşidəndə, hər faciəni özləşəndə yaşayırdıq və birdən keçidlər olurdu. Birdən elə bil ki, bir gecədə, bir gündə, bəlkə də bir ömrə sığa biləcək qədər bir təcrübə qazanılırdı. Və bu baxımdan mən John Locke, Berkeley və başqalarının dəstəklədiyi bir nəzəriyyə var, idrak nəzəriyyəsində yanaşma var. Empirisizm, yəni uşaqlıq sanki bir ağ vərəqə yazılan yazıdır. Və ətraf mühit, hadisələr sənə o təcrübəni qazandırır. Bu birdən olmur, bu illərlə olur. Birdən olan isə Platondan tutmuş Dekarta, Dekartdan tutmuş müasir böyük intellektual Komskiyə qədər tərəfdarı olduqları innatizmdir. Yəni sən elə doğulanda bəzi ideyalarla, baxışlarla, düşüncələrlə doğulursan. Və siz elə doğulmuşsunuz? Mən əslində qalsa bu idrak nəzəriyyəsinin tən ortasındayım. Yəni həm hesab edirəm ki, John Locke, Berkeley və başqaları düz deyirdi ki, həyat qazandırır təcrübəni. Amma digər tərəfdən də idrak nəzəriyyəsində, yəni ki, innatizmində tərəfdarıyam, qəbul edirəm ki, bəzi məsələlər var ki, o doğuluşdan səndən bir yerdədir. Və xüsusən də ki, istedad, müəyyən dəyərlər və s. bu insanın doğuluşundan olan bir məsələlərdir. Və bunların, bax, ikisinin çuğlaşmasında bir uşaqlıq keçdi və mən hesab edirəm ki, kifayət qədər də, belə deyək ki, maraqlı bir uşaqlıq oldu. Təhsil, yəni aydın məsələdir ki, insanın o biliklər sistemidir. Yəni, müxtəlif dərəcələrdə, müxtəlif kateqoriyalarda o levellər deyirlər. Amma təhsil sizi nəyi qazandırdı? Yəni, ixtisasdan, biliklərdən savayı, Vüsal Qasımlı üçün nəyi qazandırdı əslində? Bilirsiniz, Konfutsinin bir yaxşı sözü var ki, öyrənməyin üç yolu var. Düşünmək bunun ən nəcib yoludur. Təqlid eləmək ən asan yoludur. Təcrübə isə ən üstün yoludur. Mən təhsilə, təcrübəyə gedən yol kimi baxıram. Çünki elə Həzrət Əlinin də gözəl bir sözü var, deyir ki, təcrübə biliyin üstündədir. Və mənim bugünkü 48 illik ömrümün tam dəqiq bir 30 ili bu və digər təhsil müəssisəsində ya şagird ya da ki tələbə kimi. Ömrü boyu oxuyursunuz belə deyək. Ömrü boyu oxu, bəli. Ömrü boyu oxu prinsipi mənə çox yaxındır. Mən orta məktəbi əla qiymətlərlə bitirdim və 92-ci ildə Azərbaycan Dövlət İqtisad Universitetinə ikinci ixtisas qrupunda ən yüksək balından qəbul oldum. Və sonra universiteti bitirəndən sonra İqtisad Elmlər namizədi, daha sonra İqtisad Elmlər doktoru müdafiə etdim. Arada vaxt tapıb ikinci magistratura təhsil aldım Gürcüstan İctimai Əlaqələr İnstitutu. Yəqin ki, siz də bilirsiniz, CIPA deyilən bir institut var orada. Jurnalistika və media menecment üzrə üçüncü magistratura təhsilini dünyanın birinci universiteti olan, mən deyərdim ki, Oxford Universitetində əldə etdim. Bilirsiniz, onlarda sistem bir qədər fərqlidir. Postgraduate diploma deyirlər.
strateji ve inovasyon sahasında. Ama bunun yanı sıra, yani bu elmi derecelerle bağlı ve gayri derece programlarında da çok yakından iştirak etmişim. Mesela Harvard Üniversitesi'nde 2021. yılda rehber kadrlar hazırlanması iktisat üzere iktisadi artım idare edilmesi mevzusunda bir programın mezun oldum. 2011. yılda Kariyer Beynəlxalq İqtisadi Münasibətlər İnstitutunda qonaq alim kimi çalıştım. Beynəlxalq Valyuta Fondunun, Viyana İnstitutunun kurslarında daim iştirak edirəm. Hətta indi vaxtım olmayanda online qoşduram, online iştirak edirəm. Çünki öyrənmək çox vacibdir. Və hətta mən bu yaxınlarda McKinsey'nin bir materialından tanış oldum. O deyir ki, müəlliflər deyir ki, siz öyrəndikcə beyindəki neyronların yeni əlaqələr yaratmasına şərait yaradırsınız. Hətta belə çox bir mübaliğəli şəkildə deyirlər ki, insanın beyni əzələ kimidir. İşlətdikcə möhkəmlənir. Ona görə də ömür boyu təhsil mənim əsas prinsiplərimdən biridir. Amma siz iqtisadiyyat üzrə təhsil almışsınız. Lakin biz sizinlə söhbət edəndə daha çox filosof təsiri başlayırsınız mənə. Bilirsiniz, əslində qalsa alqoritm belədir. Birinci datadır. O data sonra informasiya çevrilir. Siz peşəkar jurnalist kimi informasiyanın nə olduğunu bilirsiniz. Hətta hiss edirsiniz ki, nə informasiyadır, nə informasiya deyil. Amma informasiya sonradan özü biliyə çevrilir. Biliyin üzərində təcrübədir. Təcrübənin üzərində isə müdrikliyidir. Son əlim, ümumiyyətlə, bax, qeyd edirsiniz təhsili. Ömrü boyu təhsil almaq, yəni bu mənim üçün bir əslində açılış oldu. Amma pedagoji fəaliyyətindən də bildiyim qədər ilə məşğulsuz. Üstəlik, üzərinizdə bir öhdəliklər də var. İqtisadi təhlilləri aparırsınız. Ölkənin aparıcı qurumuna rəhbərliyə etməklə. Balans necə saxlanılır ümumiyyətlə? Bu çox vacibdir. Çünki 24 saat var sutkada. Amma bu 24 saatda həm də insan özə də vaxt ayırmalıdır axı. Amma bunu 3 hissəyə böləndə nəsə mən uyğunlaşdıra bilmirəm. Gəlin onda fəlsəfi tərəfindən yanaşaq. Mənim üçün... Bu da iqtisadiyyat da lazım olacaq yeri gəlmişkən. Əlbəttə. Yəni, iqtisadiyyatın özündə bir fəlsəfəsi var. Yəni, fəlsəfə əslində qalsa, bilirsiniz, elmlərin şahıdır, başında dayanandır. Yəni, ona görə qərbdə elmin ən yüksək dərəcəsində fəlsəfə doktoru deyirlər. Artıq o elmin fəlsəfəsin başa düşür. Mənim üçün müxtəlif istiqamətlər, yəni həm pedagoji fəaliyyət, dövlət işi, elmi tədqiqatlar, ailə qayğıları, məişət, bunların hamısını bir yerə yığmaq və balansı qurmaq üçün Yapon ikigay fəlsəfəsi çox kömək eləyir. Açığı. Çünki bu ikigay fəlsəfəsinə görə bir neçə yanaşma var. Sən nəyi sevirsən, hansı işi görməyi sevirsən, hansı işdə sənin üstünlüyün var, rəqabət üstünlüyün var, hansı iş sən görəndə o işi dövlətə, xalqa, cəmiyyətə xeyir verirsən. Və bir də ki, aydın məsələdir ki, sən işləyəndə özünü, ailəni dolandırmalısan, hansı işdə sənə pul verirlər ki, sən işləyəsən. Bax, bu dördü birləşəndə bunun düz ortasında ikigay yaranır. Yəni, balansı sən ikigayda qurursan. Və mən ikigay nöqtəyi nəzərindən kifayət qədər, baxmayaraq ki, yəni ki, o dediyiniz müxtəlif istiqamətlər var, özümü daha rahat hiss edirəm. Yəni, çünki gördüyüm işi çox sevirəm. Yəni, bu da sizə imkan yaradı ki, öz vaxtınızı səmərəli şəkildə, balanslaşdırılmış şəkildə böləsiniz. Mən o balansa daimi olaraq can atıram. Tarazlığa daimi olaraq can atıram. İndi nə qədər alınır, indi bu bir başqa söhbətim. Məsələn, universitetlərdən gəlin danışaq. Siz bayaq qeyd etdiniz əslində. Bir çox universitetlərdə olmuşsunuz. Harvard Universitetində, Washington, Qahirə Amerika Universiteti. Yəni, siyahı çox uzundur. Amma təbii ki, hər bir universitetdə olmağınız, ümumiyyətlə, insanın hər hansı bir məkanda olması nə-nəsə yadda qalır. Yəni, söhbət təkcə biliklərdən, sizin oxuduğunuz mühazirələrdən getmir, yaxud dinlədiyiniz mühazirələrdən getmir. Həyatınızda iz buraxmış hadisələr olubmu? Xarici ölkələrdə olarkən, hansı ki, o da bilavasitə Vüsal Qasımlıya kömək edib onun idrakına, düşüncəsinə, şüuruna? Universitetlər müqəddəs yerlərdir və çox yadda qalan hadisələr çox olub, amma birini icazənizlə 2013-cü ildə Amerika Birləşmiş Ştatları St. Louis şəhərində yerləşən Washington Universitetində mühazirə demək üçün dəvət olunmuşdum. İndi o mühazirənin geri gəlmişdim. Elanı da, mətni də hələ ki universitetin saytında qalır. Və mühazirə vaxtı əlbəttə professor müəllim heyəti ilə yanaşı, deməli, tələbələr də var idi. Amma bir nəfər yaşlı, nurani bir kişi, professor
daha fiyalı iştirak edirdi, mənə tez-tez suallar verirdi vesaire ve mühazirə qutarandan sonra da mənə yaxınlaşdı, digər suallar verdi ve biz müzakirələrimizi devam etdirdik. Ama mən hiss edirdim ki, buna münasibət bir qədər fərqlidir. Yəni, ətrafı münasibəti fərqlidir ve bir nəfər yoldaş mənə yaxınlaşdı ki, siz bilirsiniz indi kimlə danışırsınız. Dedim ki, o təəssüf ki, mən bilmirəm. Dedi ki, bu Weidenbaum'dur. Weidenbaum, təsəvvür edin ki, Nixon, Amerika'nın prezidenti Nixon'dan tutmuş, Clinton'a kadar 5 prezidentin hükümetində, iktidarında həm məsləhətçi kimi, həm də ki, digər vəzifələrdə, yüksək vəzifələrdə işləyib. Hətta Reagan'ın 1981-ci ildə elan etdiyi Reaganomikanın müəllifidir, xaç atasıdır. Və sözün düzü, mən yəni belə bir böyük şəxsiyyətin belə deyək ki, mən dediyim mühazirədə, auditoriyada olmasından həm çox təsirləndim və özümü itirdim və bilmədim nə deyəm və əlbəttə birinci növbədə təşəkkür elədim bu sadəliyə görə və bu nümunəyə görə və həm də ona dedim ki, siz biləsiniz ki, 1981-ci ildə siz Reaganomikanı yaradanda və Sovet İttifaqı ilə mübarizə aparanda mən elə Sovet İttifaqında birinci sinifə gedirdim 81-ci ildə. İndi mənim üçün çox xoşdur ki, belə bir böyük bir şəxsiyyətlə həm nəzəriyyə cəhətdən, həm praktika cəhətdən bir vəhdət təşkil edən bir şəxsiyyətlə görüşürəm. Yəni belə hadisələr çox olub. Çox olub. Bəli. Vüsal müəllim, filosof yaxud iqtisadçı üçün vəzifə nə deməkdir? Yəni indi ola bilər ki, hər bir insanın ürəyindən hansısa bir vəzifə sahibi olmaq keçir. Bu təbii bir haldır. Amma mən istəyərdim ki, siz bu suala həm iqtisadçı, həm də filosof kimi cavab verəsiniz. Yəni vəzifə daha çox iqtisadiyyatdır, yoxsa fəlsəfə? Vəzifə daha çox məsuliyyətdir. Birinci, heç biri deyil demək. Bəli, birinci növbədə məsuliyyətdir. Və ən yaxşısı da odur ki, sən tapşırılan tapşırığı məsuliyyətlə yerinə yetirə biləsən və məsuliyyəti dərk eləyəsən. Mənim üçün birinci növbədə məsuliyyətdir. Və bilirsiniz, bir Yerkes-Dodson qanunu var. Bu vəzifənin məsuliyyəti haqqında belə bir çox maraqlı bir yanaşmanı verir ki, bir tərəfdən məsuliyyətdən doğan narahatçılıq var. Digər bir tərəfdən sən bu işi görəndən sonra işin nəticələri var və bu narahatçılıqla işin nəticələrinin arasında bir əlaqə var. Və bu qanuna görə bu narahatçılıq nə o qədər az olmalı deyil ki, bir laqeydlik yaransın. Sən onda vəzifənin ötəsindən gələ bilməyəcəksən. Amma nə qədər ki, bir təşvişə keçməli deyil ki, əlbəttə təşviş vəziyyətində də sən o vəzifənin ötəsindən gələ bilməyəcəksən və sənə tapşırılan vəzifənin ötəsindən gəlmək mümkün olmayacaq. Və bu baxımdan bir optimal nisbət var. Və mən düşünürəm ki, bax, o orta xətt prinsipi var. Yəni, Quranda da var, yeri gəlmişdən bu miyanə prinsipi deyilən bir prinsip var. Və mən düşünürəm ki, bax, bu çox vacibdir. Və mənim üçün vəzifə hər şeydən əvvəl məsuliyyətdir. Müsa müəllim, ölkənin iqtisadi göstəricilərini təhlil edən beyin mərkəzi deyək hər halda. Beyin mərkəzinə rəhbərliyi edirsiniz, dövlət qurumudur. Və ümumiyyətlə, sizin əcnəbi ölkələrdəki təcrübənizə də əsaslansaq, mən bir sual verəcəm. Beyin mərkəzləri bugün dünyada daha çox pragmatik fəaliyyətə malik bir strukturlardır. Onları biz Bakıda da görürük, özümüz də gedib şahid oluruq. Vüsal Qasımlıya görə, əslində beyin mərkəzi nədir? Nə üçün beyin mərkəzi? Dünyada hal-hazırda bir 5000-dən artıq beyin mərkəzi olmalıdır və bunlar dövlətə bağlı, partiyaya bağlı, universitetə bağlı, müstəqil və yaxud da beynəlxalq təşkilatlara bağlı beyin mərkəzləridir və hər bir özünə hörmət edən və nəzəriyyə ilə praktikanı birləşdirməyə çalışan qurumlar çalışırlar ki, beyin mərkəzlərinə malik olsunlar. Çünki bu dünyada indi bir daha təsaslı idarə etmə deyilən bir anlayış var. Evidence-based management deyirlər buna, ingilis dilində. Bax, beyin mərkəzləri birinci növbədə ona görə lazımdır. Məsələn, İqtisadi İslahatların Təhlili Kommunikasiya Mərkəzi Cənab Prezidentin yaratdığı strateji idarə etmə mexanizminin çox sayılı vintlərindən biridir. Biz bildiyiniz kimi ölkənin 22-26 sosial-iqtisadi inkişaf strategiyası, böyük qayıdışa dair birinci dövlət proqramı, biznes, mühit və beynəlxalq reytinglər üzrə komissiyanın platformalarında iştirak edirik. Və bizim
iştirakımız daha çox ona hesablanıb ki, biz məlumatları toplayıb, monitoring edib, qiymətləndirib, əsas çağırışları müəyyənləşdirib, bununla bağlı tövsiyələr verək. Və bu nöqtəyə nəzərdə, mən düşünürəm ki, beyin mərkəzləri çox əhəmiyyətli rol oynayır. İndi biz ona nə qədər bacarırıq, bu bir başqa söhbətin mövzusudur. Amma beyin mərkəzləri bax buna görədir ki, data əsaslı idarə etmə. Aha. Vüsal müəllim, nələr sizə keçmişdən nə təcrübə, nə də bilik qazandırmadı? Yəni keçmişlərə boylananda yəqin ki, təəssüfləndiyiniz məqamlar var və bugün deyirsiniz ki, yox, mən bunu belə edə bilərdim, mən bunu başqa cür yanaşma ilə təqdim edə bilərdim, yaxud həmin o baş verən hadisələr həyatınızda sizə əslində heç nə qazandırmayıb. Varmı belə müqayisələr, təhlillər hərdən? Hər halda təhlilçisiniz. Bilirsiniz, olan olub, keçən keçib. Aha. Biz indi heç nə dəyişə bilmərik. Və çalışmaq lazımdır ki, hər bir olandan dərs çıxartmaq, nəticə çıxartmaq. Mən ümumiyyətlə, belə deyək də, öyrənməyə daha çox meyilliyim. Bəli, bayaq da dediniz. Bəli, hətta ən mənasız hadisədən belə, kənardan mənasız görkən prosesdən belə, məlumatdan belə nəsə öyrənməyə çalışıram. Sonra bədii ədəbiyyatə malağınız var mı? Bədii ədəbiyyat oxuyursunuz mu ümumiyyətlə? Yəni, vaxt tapırsınız mı, belə deyim? Mən sizə deyim ki, Dostoyevski, Tolstoy başda olmaq şərtindən Rus ədəbiyyatın, Nizami, Füzuli başda olmaq şərtindən Azərbaycan ədəbiyyatın, Markes və Kafka kimi nəhənglər, Hugo kimi nəhənglər başda olmaq şərtindən dünya ədəbiyyatın kifayət qədər yaxından tanış olmuşam. Amma etiraf edim ki, indi sürətli texnologiya dövründə ədəbiyyat oxumaq imkanlarımız məhduddur. Amma yaxşı ki, vaxtında oxumuşam. Və buna təəssüflənirsiniz bugün? Əksinə, mənə elə gəlir ki, bilirsiniz, məsələn, Dostoyevskini, Tolstoyu oxumadan indiki Rusiyanı və yaxud da Rusiya-Ukrayna münasibətlərini tam dərk eləmək mümkün deyil. Ümumiyyətlə, həyatı dərk eləməkdə insan çətinliyi çəkərdi. Və yaxud da ki, Teodor Drazirdən tutmuş Kafkaya, Markezə qədər onları oxumadan indiki o qərb mədəniyyətini başa düşmək olmazdı. Ona görə də əksinə, mən hesab edirəm ki, yaxşı ki, vaxtında imkan tapıb bədii ədəbiyyatla yaxından tanış olmuşam. Sağ olun, sizi tənqid edənlərə cavabınız nə olur? Tənqid edənlər, bilirsiniz, əgər səni tənqid edirlərsə, deməli sən varsan, yaşayırsan. Ona görə təşəkkür edirəm. Təhlilçi, belə deyək, həm filosof, həm iqtisadçı imanı necə qəbul edir? Yəni, Allahın qavranılması bir çox yanaşmalardan asılıdır. Füsal Qasımlı necə qəbul edir Allahı, fövqəl qüvvəni ya başqa necə adlandırmaq olar? Yəni, bizə kimisə idarə edir Füsal Qasımlının yanaşmasına görə? Bilirsiniz, Allaha gedən yol çoxdur. Din var, elm var, texnologiya var, praktika var, təcrübə var, irfan var və s. Mən əlbəttə Quran-ı Kərimdə Allahın təsvirlərini qəbul edirəm, amma etiraf edim ki, bir alim kimi mənə həm də Einstein Allah haqqında dediyi fikir ki, mən Spinoza'nın Allahını qəbul edirəm. O Allah ki, harmoniyanı yaradıb. Bu fikir mənə çox yaxındır. Ki, kainatda bir harmoniya var və bunun bir müəllifi var. Mən onu bir Allah kimi qəbul edirəm. Və ədəbiyyatdan da danışdıq, mənə elə gəlir ki, bunun ən gözəl poetik həllini Bəxtiyar Vahabzadə verib. Biz bilirik, cisim deyil. Bəs nədir Allah? Ən yüksək olan haqda, həqiqətdədir Allah. Dondunsa təkamül və gözəllik qabağında, dərk et, bu təəccübdə, bu heyrətdədir Allah. Və mənə də gəlir ki, bu Einsteinlə Bəxtiyar Vahabzadənin vəhdəti, bəlkə heç bir-birlərindən xəbərsiz yəqin ki, vəhdəti biri elmi, fəlsəfi cəhətdən, biri isə poetik cəhətdən Allahı mənim üçün tam tamamlayır. Amma şəxsi həyatımda da mən sizə deyim ki, bilirsiniz, bəzən bütün o maddi məsələlər aradan qalxanda, yəni sənin əlin hər yerdən üzüləndə belə sadə dillə desək, amma laf o ürəyin dərinliyindəki bir ümid qalır və o qığılcım qalır və sonra o ümid görürsən ki, səni harası aparır, mən hesab edirəm ki, Allah odur. Və o ümid Vüsal Qasımda nə qədərdir ümumiyyətlə? Bir filosof, bir iqtisadçı olaraq, rəqəmləri dərindən bilən bir alim olaraq. Kamran müəllim, Babək filmində
Yəqin ki, senaristin fikridir. Babəkim dilindən belə bir söz işlənir ki, mənim çörəksiz, susuz qaldığım vaxtlar çox olub, amma ümitsiz qaldığım vaxt olmayıb. Heç vaxt ümitsiz olmamışım. Ümumiyyətlə, Hüsamən, çox maraqlıdır ki, həyatda ziddiyyətlərə münasibətiniz necədir? Yəni, tutaq ki, ziddiyyətlər ya konfliktlər, hansılar ki, tutalım ki, kimlərsə tutaq ki, Vüsal Qasımlını, məsəl üçün, qəbul etməyə bilər. Tənqidin əslində başqa bir versiyası, daha pis. Əsaslandırılmamış şəkildə. Əslində qalsa, Kamran müəllim, dialektikanın əsas qanunlarından bildiyiniz kimi ziddiyyətlərin vəhdəti və mübarizəsidir. Digər isə inkar-inkar qanunudur. Ona görə də mənə görə bu ziddiyyətlər, inkar-inkar ancaq dialektik inkişaf aparır. Bundan qaçmaq lazım deyil. Ola bilər ki, mənim nəsə xoşuma gəlmir, amma bu mənim xoşuma gəlmir. Mən nə qədər düzəm, ədalətliyəm, bunu deyə bilmərəm. Ona görə də mən ümumiyyətlə çalışıram ki, hətta o ziddiyyətləri də inkar-inkar qanuna uyğunluğunu da dialektik inkişaf nöqteyi nəzərdən keçirdim. Həm özüm üçün, həm işim üçün, həm də ki, ətrafım üçün. Aha. Hüsamən, ailənizdə necə? Yəni, istəyirsiniz bir davamçılarınız olsun, övladınız arası, övladınız yaxud yəni, təsir göstərmək gücünüz tutaq ki, övladınıza ki, sabah o da öysün və iqtisadçı olsun sizin kimi, alim olsun, yoxsa sərbəst buraxacaqsınız? Bilirsiniz, övladlarla bağlı məsələ belədir ki, artıq mən özüm X nəslindənəm, ötən əsrin 60-80-ci illərində doğulan. Mənim övladlarım artıq Z nəsildir, balaca oğlum hətta Alfa nəslinə aid olub və mən hiss eləyirəm ki, onlar texniki, texnoloji baxımdan bizim nəsildən qabaqdadırlar və açığı onlara mənim nəsə öyrətməyim yox, daha çox şərait yaratmağım məsləhət olardı. Bir dəfə Turin'də Səfər Əmrənsə Avropa İttifaqının bir konferansında bir maraqlı müzakirə gedirdi və orada əksər alimlərin fikri bu idi ki, gələcəkdə indiki Z nəsli, Alfa nəsli nə işlə məşğul olacaq, bunlar işlərini itirəcəklər və s. Və mən fikir verdim ki, bu nəticəyə gələn alimlərin əksəriyyəti X nəsli, Y nəsli, yəni ötən əsrin belə deyək ki, o dediyimiz kimi 50-ci illərdən sonra doğulmuş insanlardır. Və mən onlardan soruşdum ki, siz soruşmuşsunuz o Alfa nəslindən, Z nəslindən, ümumiyyətlə onlar sizin fikrinizi nə dərəcədə qəbul edirlər. Onlar dedi ki, yox. Sonra biz yeri gəlmişdik, son sənədə işləyəndə də Turin'də fikirləri orada təzədən reformat elədik. Ona görə də mənə elə gəlir ki, kiməsə, nəyəsə məcbur etmək düzgün deyil. Əksinə şərait yaratmaq lazımdır, mümkün qədər çox şərait yaratmaq lazımdır ki, övladlarımız da bax o şəraitdən istifadə eləsinlər və mükəmməl şəxsiyyət olsunlar. Hüsamən, təşəkkür edirik belə qısa vaxt ərzində. Əslində, mən şəxsən özüm üçün Vüsal Qasımlını yenidən kəşf elədim. Yəni, bir təhlilçi olaraq, filosof olaraq, iqtisadçı olaraq və ən əsası insan olaraq. Minnətdarıq sizə. Sağ olun, təşəkkür edirəm. Real TV-də İqtisad Elmləri doktoru Professor Vüsal Qasımlının profili idi. Salamat qalın.